Abşeron rayonunun Masazır qəsəbəsində yeni tikilən Laçın rayon Çıraqlı kənd tam orta məktəbinin açılış mərasimi keçirilib. Təhsil ocağı Amerika Birləşmiş Ştatlarının Müdafiə Departamentinin humanitar yardım proqramı və hərbi mühəndislər korpusunun dəstəyi ilə inşa edilib. Yeni məktəb 350 şagirdin təhsil alması üçün nəzərdə tutulub. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfiri Robert Siku da bildirib ki, yeni məktəb Laçın rayonundan olan məcburi köçkün uşaqlarının daha yaxşı təhsil almasına kömək edəcək. Bu, Amerika Birləşmiş Ştatları Müdafiə Departamentinin humanitar yardım proqramı vasitəsilə həyata keçirdiyi 16-cı məktəb layihəsidir. 17-ci məktəbin gələn il Bərdənin Güllüoğlular kəndində tikilməsi planlaşdırılır. 2003-cü ildən etibarən Müdafiə Departamenti Azərbaycanda məcburi köçkünlərə yardım məqsədi ilə məktəb tikintisi və su ilə təminat layihələri də daxil olmaqla 22 humanitar yardım layihəsi üçün 5 milyon dollar ayırıb. 1992-ci ildən indiyədək Amerika Birləşmiş Ştatları Azərbaycana 1 milyard 300 milyon dollar yardım göstərib deyən səfir Robert Siku da bildirib ki, ATƏT-in Minsk qrupunun həmsədri kimi ölkəsi münaqişə tərəflərini bir araya gətirərək məsələnin sülh yolu ilə həllinə dəstək verməyə çalışır. Orxan Məmmədov, Bəxtiyar Həsənov, Rüfət Ələkbərov, CBC.